Salamlayıram hamınızı, ehtiramla salamlayıram. Mən söhbət eləmək istərdim, yəni son zamanlarda bir neçə hadisələr ki baş verib, onların haqqında istəyirdim sizinlə bölüşüm, öz fikirlərimi bölüşüm. Əlbəttə ki, bunların içində bizi daha çox maraqlandıran deyim, ya cəzb eləyən deyim, daha çox fikirləşirik haqqda bu İrandakı hadisələr haqqında. Çünki İrandakı hadisələr bizə daha yaxındır. Böyük dövlət, yəni burada dövlət səviyyəsində olan hadisələr baş verir də orada. Çünki Orta Azərbaycanlı bizim qardaşlarımız çoxluq təşkil edir. Onların taliyi bizim hər birimizi maraqlandırır. Hər birimizi diqqətini cəlb edir. Çox istərdim ki, məncə siz də mənimlə şərik olarsınız bu fikirdə ki, bu hadisələr tezliklə sona çataydı. Tezliklə sona çataydı. Yəni, bunlar belə hadisələr bir məsləhətlə, məşvərətlə, bir xalqın içinə girməklə, xalqın xalqı dinləməklə, cəmaatla bir yerdə həll olsun. Bu bir dini dövlətdir. İslam dini də rəhimdilliyi, rəhimli bir dindir. Bunu təbliğ edir. Bəs bu nə deməkdir? Bu necə olur axı? Bunu niyə gəlir bu dərəcəyə çatır? Mənə gəlir ki, bunu həll eləmək olar. Xalqın fikrini öyrənib, bunu eləmək olar. Xalqla bir yerdə olmaq lazımdır. Niyə özünü xalqdan ayırır? Bu hökumətdir, dövlətdir. Bunlar xalqın seçimləri ilə olur da. Xalqın dövlətidir, xalqın hökumətidir. Bu tarixi boyu bu ərazidə yaşayanların dövləti, hökumətidir. Məsələn, indi gəlib bugündə çıxıb o xalq yaşayıblar, tarixlərini saxlayıblar, dövlətlərini saxlayıblar. İndi gəlib bunlar cəzalandıranda, məsələn, bu 2 gün bundan qabaq edam olundu bir gənc. İndi də desən birini olacaq. Bu edam hansı dövrün, hansı zamanənin cəza üsuludur və bu edam eləməklə xalqı tərbiyələndirmək deyim, ya qorxuzmaqdır bu. Bunları necə deyim, belə hadisələrin qarşısını almaq üçün, yəni yeganə cəza üsulu budur. Yəni, hər şiddətli cəza üsulu olmalıdır. Mən keçən dəfə bir bizim Rəşad Dağlı öz həmyerlisini arasında olan hadisə nəticəsində o rəhmətə getdi də, o birisi tərəf. Allah rəhmət eləsin. Bu hadisənin mahiyyətini, nədən olduğu, nə üçün olduğu biz dəqiq bilmirik. Əgər olmayaydı bu. Bunun qarşısını almaq lazımdır. Bundan ötürü mən təklif irəli sürmüşdüm ki, burada yaşlı adamlar, axsaqqallardan ibarət bir şura yaradılsın, bir icma yaradılsın, yəni bir qrup yaradılsın, bir seçilib sayılan adamlar olsun orada ki, onların çıxartdığı qərar, yəni hamını təmin eləsin. Hər hansı bir belə bir hadisə ki baş verir, bunları təmin eləsin və onlar onu, həmin o qərara
qərara uyğun hərəkət eləsələr gələcəkdə, yəni utanmasınlar, xalq arasında çıxmazlar, bu qərarı hər kəs qəbul eləyəndə, əlbəttə ki, hamısı bunu düzgün sayacaq və onlara deyəcək ki, hə, sən düzələmsən ki, o qərarla gedirsənsə hər şey düzdür. Mən indi xalq dilində danışıram ki, yəni bunu hər birimiz başa düşək. Bu çox, bu yəni sadə xalqın, cəmaatın mənə gəlir ki, istədiyi bir əməl olar. Aqsaqqallardan ibarət şuralar yaratmaq. Mən bunu tək fikirlə keçən dəfə demişdim dağlı cəmaati üçün. Yəni bu tək dağlı cəmaati üçün yox, başqa ərazilərdə də, başqa məkanlarda da, başqa yerlərdə də bunu, məsələn, cəmaat arasında bunu təşkil eləmək olar. Bu xeyrədir. Bu əminamanlıq yaradar. Bu bir çox mənə gəlir ki, hətta qanunsuzluqların qarşısını alar. Bunu hər kəs istəyir də. Bunu xalq da istəyir, dövlət də istəyir, hökumət də istəyir ki, cinayət az olsun. Xalq tərbiyə olsun. Xalq əminəmanlıqda yaşasın. Əminəmanlıqda yaşayan ölkənin xalqı da bir-birinə hörmət eləyir, öz adət ənənəsini saxlayır. Yəni özlüyünü saxlayır. Öz adını saxlayır. Öz namusunu, qeyrətini saxlayır. Mənə bu namus, qeyrət söhbətləri də var ki, bunları da hər kəsən özü bildiyi kimi həll eləyir. Bunu belə bir xalq arasında bu şura olsa, bunların çıxartdığı qərarı hamı qəbul eləsə, sabah belə bir söhbətdə heç kim özünü günahkar saymaz. Heç kim özünü baş aşağı saymaz. Çünki deyəcəm, bax, qərar çıxartdı, ağsaqqallar qərar çıxartdı, ağsaqqalların qərarı ilə gedirsə, bu qəbuldur, məqbuldur. Bugün məsləhət kimi olsun. Necə olsun, bu necə qurulsun, necə idarə olunsun və necə deyişilsin, bu gələcəyin söhbətidir. Ancaq mən yəni bir təklif kimi deyirəm ki, mənə elə gəlir ki, bu olsa hamıya xeyirdir. Özlə, bax, bu dərə biz indi deyirik də, indi hamının, hər bir atanın, ananın, ailənin böyük dərdidir ki, evladı, məsələn, bu narkomaniya yoluna düşməsin. Çünki mən elə özüm eşitmişəm ki, bir neçə cavan bundan həyatını itirib. Çox böyük dərddir. Bir neçə bundan qabaq bu Filippinin bir prezidenti oldu. Duterte-ydi adı nəsə. Sonra da seçki vaxtı demişdi ki, yəni Filippin seçki vaxtı demişdi ki, mən seçilsəm narkomanları ən şiddətli cəzayla cəzalandıracaq. Ən şiddətli, yəni maddini cəzalandıracaq bunları. Hələ seçki vaxtı idi və xalq da bunu seçdi. Və o da bunu da eləyirdi. Onları polisə ixtiyar vermişdi ki, onları həbs eləyin küçələrdə. Harada görsöz narkomaniya aid, hər hansı bir yığınca, hər hansı bir qanun pozuntusu, hər hansı bir, nə bilim, hərəkət, yığınca onları yəni fikirləşmədən onları məhsulda cəlb edir. Əgər müqavimət göstərsələr yerindəcə onları, yəni bu belə demişdi, qətlə yetirir. Və deyirlər ki, bu çox Avropadan, yəni qərb ölkələrin əsas buna etirazlarını bildirdilər. Deyirlər, xalq, millət əldən gedir. Xalqın bütün dəyərləri yox olub gedir. Tarixi yox olub. Mən nə etməliyəm? Heç bir şey kömək eləmir. Eyb yox. Müqavimət göstərməsin. Kim göstərir, deyə dənizdəki akulaların deyə yeməyi artar. Nə bilim, o yəni bir öldürəndən sonra atır dənizə, deyə akulalar. Bunları. Axırına çıxırlar. İndi mən o dərəcəyə çatmamaq üçün
o dərəcəyə çatmamaq üçün bizim xalqımız çox dəyərli xalqdır. Bizim xalqımızda yəni hörmət, bir-birinə hörmət var. Bunlar içməməlidir. İndiki saatda görürsən, bəzən eşidirsən, bacı qardaşlə arası deyir, bacı qardaşın üzünə qayıdır, bir parça torpaqdan ötürü, nə bilim, hansısa bir ev bölgüsündən ötürü. Ancaq burada gerek böyüğün sözünə, bax, böyük olsa, bunlar olmaz. Deyir, elə mən bir ərəb misalında çəkeyim, deyir, əlləzi mə yəsmağı kələmə kəbiruhu kəbirihi yakunul ham tədbiruhu. Böyüğünün sözünə baxmayanın işi qəm qüssü olar. Böyüğünün sözünə baxmayanın işi qəm qüssü olar. Bunun Azərbaycan yani variantı, Azərbaycanca'da, mesela bizim özümüzdə də belə yani, deyimlər var. Atana sözünə baxmayan külxanada yatar. Sonra bilənlər padşahı olsa da yenə bu gənclər möhtacdır qoca fikrinə. Bilikdə birinci olsa cavanlar, qocalar fikrinə ehtiyacı var. Bunu Nizamidən götürülüb. Ben bunu demişdim əvvəl. Ancaq gələcə təkrara ehtiyacı olan kəlamlar, var ki, kəlamlar var ki, bunların təkrar eləməyinin heç bir ziyanı yoxdur. Heç bir ziyanı yoxdur. Mən, məsəl üçün, bu müsəlman, məsələn, bizim dinimiz ki, İslam dini, barışıq dinidir, barışıq dinidir, rəhimdildir. Gəl gördünən ki, bax, hələ cəmaatın özü, elə bilginən ki, bəzi vaxtlarda cəmaatın özü özünü itirir, öz yolundan çıxır. Ya, məsələn, bu dünya çempionatı keçirilir indi Qatarda. Mərakeş burada Portuqaliyanı uddu, çıxdı sonraki mərhələyə. Ay, başıma dönün. Bunlar nə oyun çıxardırlar. Hələ əvvəlki dəfədə udmuşdu kimisə, bilmirəm. Bunlar yaşayırlar Avropada. Onlar küsələri, yolları bağlayırlar, dükkanları sındırırlar. Nəsə də qan, bu adı nədir? Qanunu pozurlar, cəmaata ziyan verirlər. İndiki dəfədə lap daha dəhşətini elədilər. Özü də bir tək bir Fransada yox, Brüsseldə, nə bilim, sonra İspaniyada, haradasa. Bunlar eləyirlər də bunu. Eləməyin də, bu lazım döyür. Bunlar, bunu adam balası kimi də, bu sakitcə, qalib gəlmişsiniz. Yəni, bunu sevinməyin təzahürü ancaq bu cür olmalıdır. Sən sevincimi ancaq bu yoluna göstərməlisən ki, dağıtmalısan, küçələrdə çıxıb bağırmalısan. Tutaq ki, lab desələr ki, Avropalılar deyilir. Avropalında o dəlisi edirsə, sən də onu tayılmalısan. Hələ belə də oturub deyirik ki, biz hələ tərifliyik gözümüzü. Sonra tez misal ki, ya, o deyilir də, eləyir, eləyir də. Sən özlüyü göstər də, söz mədəniyyəti və ədəb ərkanını göstər ginə, əxlaqını göstər ginə. İndi təzəlikcə Eva Kaili adında bu Evroparlamentin sədr mabini Sirengül həbs olunub, saxlanılıb. Qadındır, cavan qadındır ya. Evroparlamentin sədr mabini Eva Kaili. Kaili. Eva Kaili. Kaili. Yani bu rüşvət üstündə. İndi hələ bu 4 nəfər də ondan başqa o işçilər. Bu tez o birisilərə indi əsas verir ki, hədə onlar eləyibsə biz də eləyək. Məsələn, bir nümunə varsa, yəni yaxşı bir nümunə varsa, onu yaxşısını götür. Onun lazım olmayan, məqbul olanı götür, məqbul olmayan o qalsın onu özü üçün. Ona yaxın getmədə. Bu var, bu dünya praktikasında hələ var. Ki, hə, bir şey olan kimi öz səhvini boynuna almaq əvəzinə, o da eləyib də, eləyib də. Bilirsən ki, pisdir. Niyə onu misal çəkirsən? Bax, belə şeylərdən qaçmaq üçün, belə şeylərin qarşısını almaq üçün mənə elə gəlir ki, biz o
Bəzən biz hər şeydə yenilik axtarırıq. Yenilik olsun, yenilik olsun. Ancaq biz öz keçmişimizə o deyilər bəzən yəni belə dinləndiyim bu toz basmış qayda qanunlarımıza, yəni xalq arasında adət ənənəmizə illər üzü görmüş adətlərimizi yada salaq. Onlara əməl eləyək. Xeyir onlardadır. İzzət, hörmət, izzət onlardadır. Biz onlarla biz yəni bir xoş günə çıxarıq. Azərbaycan həmişə öyrə olur. Azərbaycan xalqı yəni ailənin qədrini bilib, qonum-qonşunun qədrini bilib, öz xalqının, cəmaatının qədrini bilib, hörmətini saxlayıblar. Məhəllədə otururdum, məsələn, bir yaşlı keçən kimi cavanlar ayağa dururdular, salamını verirdilər. Hər şeyi də zarafata salmaq olmaz, hər şeyi gülməklə demək olmaz, bir ciddi olun. O din, genə təkrar edeyim, bəlkə ciddiliyin layaqətini qorumaq lazımdır. Mən bu, keçən dəfə bu söhbəti mən saldım ki, Ağsaqqallar Şurası yaradılması üçün. Mənə elə bir neçə zənglər oldu, xüsusilə də məsələn bu, bu Qarmon ustadı Nizami qardaşımızın zəngi oldu ki, bu çox gözəl fikirdir, yaxşı fikirdir. Sağ ol Nizami, dostumuz Nizami. Sənin can sağlığı arzulayıram. Doğrudan da bu, ya, bu lazımlı fikirdir. Mən xəbərlər olsa təzə xəbərlər gözləyirəm. Yəni yığışıb bunu təşkil eləmək lazımdır. Bunu nə qədər tez eləsək, o qədər yaxşıdır. Məsələn, bu hələ Sovetin dövründə, onda ki, oturuşmuş bir dövlət idi. Hökumət dövlət idi. Məsələn, güclü dövlət dünyanın iki dövlətindən biri idi. Məsələn, bir cənub şəhərində kino çəkilmişdi. O kinoda nə göstərilirdi? Görürsünüz, orada namus qeyrət söhbəti var və xalq da yanıb baxır. Bu da gəldi orada, hə, bunun yəni haqqı hesab çəkilə bu iki nəfər. Orada belə bir səhnə var. Səhnə var. Düzdür, hər vəziyyət barədə, hər məsələ barəsində düzgün fitva vermək, qərar çıxarmaq çox çətindir. Ancaq hamı seçilibsə, hamı tərəfindən rəğbətlə, hörmətlə, ehtiramla seçilib və ona qulaq asılırsa, onun çıxdığı qərarı hamı qəbul eləsə, mənə gəlir ki, bundan heç kim uduzmaz. Bu hamının xeyrini olar. Çünki o səhnəni görmək məsələn, lazım deyil. Yaxşı səhnədir. Burada tək baxa, buna tək kişilərə də lazımdır. Tək kişilər baxmıraq ona. Məhəllədə olan şeydir, məhəllədə olan hadisədir. Hamı baxır da, çıxıb bayırda da baxmırsa pəncərədən baxırlar. Qadınlar, qızlar baxır, ana bacılar baxır. O səhnəyə uşaqlar baxır. Onlar bundan nə götürəcəklər? Mənə bu yaxşı edam hadisəsində dedim ki, bundan xalq nə götürür? Bu hansı zamanədir? Hansı zamanənin nə deyim, o hansı zamanadan xəbər verir bu? İnanın ki, mənə xalqın içində girsən, cəmaatla yaxınlaşsın, cəmaat başa düşəndir. Cəmaat özü də xeyir görər. Bu torpaq üstündə bax, bir axsaqqal kimi mən demirəməyə nəsihət verirəm, ancaq fikrimi deyirəm. Bir torpaq üstündə bir-birinə ailə düşmənçilik eləməsin. Qardaş-qardaşla düşmənə çevrilməsin. Qardaş-qardaşla narazılığı eləməsin. Bir yola gəlsinlər, bir ortaq məxrəcə gəlsinlər, bacı-qardaşla bir ortaq məxrəcə gəlsinlər. Bu söhbət gecələr torpaq üstündə, ev üstündə yox. Bunun axırı puldur da, pul üstündə. Deyicilər deyəndə pul yox, biz pul üstündə eləməliyik. Pul üstündə, pula deyir də. Çövrəndə pula çövrülür. Sabah durub bunu hesablayanda ki, bu nədir, mənə nə düşdü, yəni neçə manatlıq, yəni hissə düşdü.
Ona göre de ben bunu diyorum ki, yani yola gidin. Birbirini tutun. Esas mesele birbirini tutmaqdır. Birliğini saxlamaqdır. Aile birliğini, bazı kardeş birliğini, nesil birliğini, esil birliğini saxlamaqdır. Bunlar olmasa heç ne yoxdur. Başa düşün. Evin, bunlar olmasa ailenin deməli tərbiyəsi olmayacak. Ailenin tərbiyəsi olmayan da küçənin tərbiyəsizliyi gəlib evə girəcək. Bunu istəyirsiniz? Bunu istəyirsiniz? Evin ailenin tərbiyəsi olmalıdır ki, ailenin tərbiyəsi, tərbiyəli olması, ailə dəyərlərinin saxlanılması, hələ Azərbaycanın saxlanılması deməkdir. Azərbaycanın qorunması deməkdir. Hökumətin, dövlətin, Azərbaycanın tarixinin saxlanması deməkdir. Ədəb-ərkanın saxlanması deməkdir. Bu çətinlik həmişə olub, olacaq. Müharibə vaxtı cəmaat çətinlikdə yaşayıb da, bundan ötürü gələk bir-biri ilə düşmən olasan. Bundan ötürü bir-birinə düşmən olmaq lazımdır. Ondan yaxşı bəzi xasiyyət, əməllər var ki, onlardan əl çəkmək lazımdır. Dəbdəbənin dalıca qaçmağa, qonşu elədi mən deyiliyim, o birisi elədi mən deyiliyim. Bunlardan əl çəkmək lazımdır. Bundan ötürü də, məsəl üçün, buna yenə də o axsaqqallar şurası fitva verər. Bir yol göstərər ki, balam, bax, bundan sonra biz məsəl üçün ehsan məclisini bu cür eləyirik. Ya toy məclisi bu cür olsun. Buna hamı əməl eləməlidir. Sabah bir kəs əməl eləməsə, o təcrid olunsun. O cəmaatdan bu təcrid olunsun. O cəmaatın heç bir məclisində buraxılmasın bu adam. Bundan xalq udar ya uduzar. Mənə elə gəlir ki, xalqı xeyir olan şey, yəni bir tədbirdə, xalq udar da, xalq uduzmaz. Xalqımıza bu lazımdır. Və mənə elə gəlir ki, xalqımız birlikdə bu nəticəyə gələ bilər, bunu eləyə bilər. Bax, indi bugünkü gün mən indi sizə bir göstərim. Bax, yəni televizorda göstərilir. Bizim bu Azərbaycanlı xalqımız, cəmaatımız yığılıblar Laçın dəhlizində Rus sülh məramları ilə üzbəüz yanıblar. Sülh məramları ilə üzbəüz yanıblar. Azərbaycan bayrağı ucaldılıb orada, Laçın dəhlizində. Çox şükür. Çox böyük, gözəl bir tədbirdir. Bunu biz alqışlayırıq. Yəni ki, bu lazımdır. Lazımdır. Xeyrə olsun. Xeyrə, Allah xeyrə cavasın. Allah xeyrə cavasın. Sağ olun, var olun.